Salamlarım dedim. Sağ ol Allah için. Gel kapıya koy sizi. Ben şey sizden aradım. Mənim gözəl bacım, biz sənin qarşında baş əyirik. Allah cəm şəhidlərimizi rəhmət eləsin. Biz şəhidimizdən qürur siz keçiririk. Allah cəm şəhidlərimizi rəhmət eləsin. Şəhidlərimizin ruhu qarşında baş əyirik. Day, sənin qarşında da baş əyirik. Allah köməyiniz olsun. Altyazı M.K.